Bu son vaxtlar media sahəsi ilə bağlı, media sahəsində ciddi dəyişiklik olacaq ilə bağlı gözləntilər var. Siz nə gözləyirsiniz mən? Əslində, media ilə yox, toplumda müəyyən islahatlar olacaq və ya olur deyə gözləntilər və ya deyimlər var. Amma mediada ümumiyyətlə dəyişəcəkmi? Medianın dəyişməsi ilk növbədə təbii ki, siyasətin də bu istiqamətdə, media siyasətinin, ictimai siyasətin dəyişməsi ilə bağlı bir şeydir. Əgər bu dəyişim olacaqsa, bu mediaya təsir olacaq. Amma belə bir dəyişim yoxdursa, mövcud proseslər onu göstərir ki, hələ yoxdur. O zaman bunun olma ehtimalını biz heç yerdən görə bilmərik. Məsələn, mən necə deyə bilərəm ki, mediada dəyişim olacaq? Cəmisi avqust ayında həbsdən çıxan jurnalist 5 il haqsız yatan Seymur Əziyev 39 gün sonra yenidən şərlənib, daha 30 günlük, öncə 15, sonra 15 gün həbsə göndərilib. Əgər Azərbaycanda medianın düzəlməsi istənirsə, ilk növbədə jurnalistlərə yönəlik bu şiddət, baskı, bu həbslər qurtulmalıdır, dayanmalıdır. Bu baş vermir. Əgər mediada dəyişiklik olacaqsa, real televiziyası kimi bir televiziya çıxıb, bugün cəmiyyətdə insanların şəxsi həyatını kağız parçası kimi atır ortalığa və istədiyi kimi insanları təhqir edə bilir və buna bu rəsmi dövlətin resursundan istifadə edir, milli tezlikindən istifadə edib bunu edə bilirsə və buna dur deyilmirsə, hansı medianın dəyişməsi gözlənilə bilir və ya nə gözləyə bilərik? Media prosesində sadəcə bir məqam var ki, o Azərbaycanda ənənəvi media sıradan çıxıb, artıq cəmiyyət özü sıradan çıxarıb bunu. Bu, texnologiyanın inkişafı ilə filan qismən bağlıdır. Amma əsas məsələ cəmiyyətin gözündən düşüb. Cəmiyyət daha çox sosial mediaya yönəlib. Cəmiyyət daha çox yeni mediaya yönəlib. Yəni, YouTube üzərindən, internetdə, Facebook üzərindən, Twitter üzərindən, Instagram üzərindən informasiyalar almağa başlayıblar və yaymağa başlayıblar. Bu da paralelində hökumətin müəyyən mənada, hətta ənənəvi mediada, xüsusən məsələn, ictimai yayım kimi bir yayımda belə, qismən nəyisə dəyişərək görüntü yaratma cəhdlərini ancaq görə bilərik. Mən düşünmürəm ki, əgər hələ də televiziyalarda qara siyahlar varsa, ki, belə deyək ki, o qara siyahlarda cəmiyyətin çox öndə olan insanların adları mövcudsa, təbii ki, mediada bir dəyişimin gözlənməsi mümkün deyil. Bəlkə, bu prezident səviyyəsində etrafındakı media vəziyyət edilməsidir və belə başa düşülür ki, hakimiyyət ənənəvi media siyasətindən əl çəkib, daha çox müxalif fikri önləmək üçün tədbirlər görmək. Bu da istər-istəməz doğrusu, prezidentin son çıxışını mən dinləyəndə yadıma son, mən 17-18 ildə Azərbaycan media sferasında fəaliyyət göstərirəm. Medianın hüquqi tənzimlənməsi ilə bilavasitə iştirak da etmişəm. Qanun təkliflərlə bağlı, təşəbbüslərlə bağlı. Zaman-zaman hüquqi müzakirələrdə geniş şəkildə fikirlərimizi bildirmişik. Bununla bağlı araşdırmalarım olub, bununla bağlı kitablarım olub. Və illərdir dediyimizi, təbii ki, prezident də yüksək tribunadan qeyd elədi ki, Azərbaycanda tərəflərin mediası var. Medianın siyasi tərəflər, hətta komandanın içində olanlar belə öz məqsədləri üçün başqasını vurmaq üçün istifadə edir. Yəni, bu problemi biz illərdir deyirik ki, media, gerçək media azadlığı mövcud deyil, tərəflərin mediası var, ondan sonra kontrolda olan media var, oliqarxların yönətdiyi media var. Bugün bu həm də yüksək səviyyədə deyildikdən sonra bəzi insanlara çatmağa başlayıb. Hansı ki, bunu onsuz daha öncə görmək mümkün idi və buna görə tədbir görmək mümkün idi. İndi belə anlaşılır ki, hətta hökumətin öz içərisində belə bu o qədər bariz, belə deyim də, ikrah doğrucu səviyyə çatıb ki, bunu prezident yüksək tribunada ifadə etməklə qarşı tərəflərinə, yəni tərəflərin bir-birinə mesajını da ötürür ki, yetər buna dur deyin. Bu, həm də Azərbaycanda medianın özünün öz ayaq üzərində durmadığının bir göstəricisidir. Bu, həm də ölkədə mediaya bugünə qədər verilən dövlət yardımının məqsədinə çatmadığının göstəricisidir. Bugün hər ilin büdcəsinə baxdığımızda 70-80 milyon manat Azərbaycan büdcəsindən mediaya pul ayrılır. Vətəndaşların vergisindən, hansı ki, onu biz sosial müdafiə ayıra bilərik, biz onu insanların təhsilinə ayıra bilərik, biz uşaqların daha yaxşı qidalanmasına ayıra bilərik, amma biz bunu mediaya ayırmışıq. Və həmin media bugün məlum olur ki, tərəflərin bir-birinə əzməsi üçün istifadə olunan bir arenadır. Və bunu yüksək səviyyədə prezident ifadə edir. Bu, onu göstərir ki, bəli, bugünə qədər dövlətin də media siyasətini idarə edənlər kifayət qədər
deyim ki, məqsəddən uzaq istifadə ediblər, dövlət vəsaitləri məqsədə uyğun xərcləməyiblər. Əgər bugün media bu vəziyyətdə deyiriksə, o zaman bugünə qədər milyard manatdan çox vəsait xərclənib son 20 ildə ortaya qoyulsun. O zaman bu milyard necə olub, hara gedib və bunun effektini biz nə zaman görməliydik? Yəni, belə deyək ki, bütün bəzi kənar müşahidəçilər deyək ki, əgər islahat, ölkədə islahat başlayırsa, ilk islahatla, ilk dəyişiklik media sahəsində olmalıdır. Sizcə hansı dəyişiklik, ilk növbədə hansı dəyişiklik olmalıdır? Mən sıralamaya qoymaq kimi bir, belə deyim də, prinsipallığım yoxdur. Dəyişiklik hər sferada olmalıdır. Dəyişiklik ilk növbədə mənə görə hüquq mühafizə sistemlərində və ədalətdə olmalıdır. Ölkədə adil məhkəmələr olmadığı müddətcə, baxa, dünən Əziz Qaraşoğlunun, Kanal 13-ün rəhbərinin şərti cəzaya çevrilmiş 3 ilini yenə qüvvədə saxladı hakim Şəlal Həsən. Nə mənadır? Əziz hansı cinayət işlədi? Heç bir cinayət. Əzizin cinayət işləmədiyini həmi bilir, o hakim də bilir. Onu il yarım, 2 ilə yaxın həbsdə saxlayan hakim bilmir ki, o günah işləməyib. O qardaşının cinayət işinə görə qondarma ittihamla həbs olunub. Hansı ki, qardaşı da cinayət məsələsində vətəndaş cəmiyyətin fəalı olub, eyni zamanda Azərbaycanda ilk internet televiziyasını qurub. Bugün 100 minlərlə baxıcısı var o televiziyanın, çünki obyektiv xəbər çatdırma baxımında Azərbaycanda 10 ildən çox fəaliyyət göstərir. Və belə olan halda, ədalət sistemində başlamayan reform, reform deyil. Siyasi sistemdə tərəflərə dözümlülük, bir arada olma, özünü ifadə etmə, sərbəst toplaşa bilmə, sərbəst istədiyi yerdə siyasi fəaliyyətini qura bilmə olmadığı müddət islahat olmaz. Yəni, siyasi tərəflər cəmiyyət bilməlidir ki, onu bugün yönətən də yönətə bilər, sabah onun yerinə keçənlər də bu cəmiyyətin övladlarıdır və onlar da o prosesə gələ bilər. Əgər bu impuls yoxdursa, davamlı olaraq dəyişim impulsu görünmürsə, o cəmiyyət inkişaf etməz, o cəmiyyət geri gedər. Eyni zamanda mediada təbii ki, əgər biz cəmiyyətdən danışırıqsa, onun aynası mediadır. Əgər cəmiyyətdə media hələ də tərəflərin mediasıdırsa, hələ də kimlərinsə ukrasiyasında, kimlərinsə qapaz altında fəaliyyət göstərirsə, istər dövlət mediası olsun, istər özəl sektorun mediası olsun və azad deyirlərsə, özlərini ifadə edə bilmirlərsə, mövzuları sərbəst müzakirə edə bilmirlərsə, canlı yayımlarda canlı debatlar qura bilmirlərsə, o zaman orada o dəyişim olmadan da cəmiyyət dəyişməyəcək. Yəni, cəmiyyət bilirsiniz, küçüyə çıxıb gördüyünü ekranda görmürsə, artıq o cəmiyyət onu özününki hesab etmir və ondan uzaqlaşır. Bugün Azərbaycanın ənənəvi mediası məhz buna görə itirdi. Toplum öz problemlərini orada görmədi. Ayna rolunu itirdi. Ayna bir tərəfi qaralmış və davamlı olaraq eyni rəngi göstərən bir ayna oldu. Gerçəyi yox. Sadəcə bəzənmiş ona yansıdılan o rəngi. Bu da əlbəttə ki, ayna rolunu oynaya bilməyən media ortalıqdan çıxır. Bugün sosial media o baxımdan güclüdür. Sosial medianın bu qədər önə çıxmasına həm də müsbət tərəfləri yanaşır, mənfi tərəfləri də var. Həm də bu xarici təsirlər baxımında. Məsələn, mənə sumalıdır, ölkədə geniş auditoriyası olan bəzi çoxlu saytlar var. Məsələn, Meydan TV kimi, Azadlıq Radiosu kimi. Bu saytlar ölkə arasında bloklanır. Ancaq bunlar sosial şəbəkə üzərində yenə də öz əhəmiyyətini saxlayırlar belə deyək. Bu hakimiyyət bunun effektsiz olduğunu, effektsiz yol olduğunu başa düşmür. Yəni, bilirsiniz, mən biraz daha bəlkə bilmirəm, mübaliğə xətrində ola bilər deyim. Mətbəxtə bıçaq olmadan soğan doğraya bilməzsiniz. Bıçaq faydalıdır soğan doğramaq üçün. Amma həmin bıçaqla siz adam da öldürə bilərsiniz. Önəmli olan o alətin məqsədinə uyğun istifadə olunub olunmamasıdır. Bugün sosial medianın yaxşı və pis tərəflərə baxan danışanda biz həmişə bu aspektdən baxmalıyıq ki, o zaman gəlir mətbəxtə bıçaq da saxlamayaq. Yəni, o da nəticə itibarı soyuq silahdır. Sabahlarım cinayət işi açıldıqda onu bir soyuq silah qismində silahdan istifadə etsə ağırlaşdırıcı hal kimi istifadə olunacaq. Sosial media bu baxımdan, mən düşünürəm ki, cəmiyyət sosial medianın faydalı tərəfindən daha çox faydalanır, bəhrələnir və faydalı tərəfini də önə çəkmək lazımdır. Sözsüz ki, biz küçəyə çıxanda bütün insanlar eyni geyinmir. Bütün insanların saç düzümü eyni deyil. Bütün insanların düşüncə tərzi eyni deyil. Bütün insanların ifadə tərzi, biri-biri ilə danışıq tərzi hamısı eyni mədəni qaydada deyil. Biri söhüşlə danışır, biri bayağı danışır, biri mədəni danışır. Sosial mediada bunun virtual mühitidir. Yəni, o insan küçədəki daşınıbdır virtual mühitə.
Dolayısıyla biz necə ki cəmiyyətdə yaxşı insanların seminarına gedirik, dərsini dinləyirik, onunla söhbətdən zövq alırıq, sosial mediada da təbii seçimlə biz bura yönəlməliyik. Yönəlirik də, əslində belə baxdıqda, mən də sosial medianı bu il, bu gün, 3 gün öncə mənə Facebook xəbər elədi ki, sən 12 ildir Facebook istifadə edirsən. Hə, mən 12 ildir Facebook istifadə edirəm, mən 21 ildir Yahoo istifadə edirəm və mən ümumiyyətlə şəxsən də 25 ildir internet istifadə edirəm. 94-cü ildə İstanbulda tələbə vaxtı internet istifadə edirəməyə başlamışam. Və mənim bugün sosial şəbəkə dostluğumda söhüş görmürəmsə, bayağı ifadələr görmürəmsə, davamlı olaraq, yəni aktual məsələlər müzakirə edirəm. Deməli, mən özüm üçün bir virtual mühitdə normal dost çevrəsi kazanmışam. Düşünürəm ki, burada təbii seçim çox önəmlidir. Hər kəs bu təbii seçimlə onları, o marjinalları kənara ata-ata gedəcək. Qaldı ki, sizin dediyiniz ikinci məqam ki, bu ənənəvi medianın yerini tutan, xüsusən xaricdə və ya Azərbaycanın içərisində çətin vəziyyətdə də olsa yayılan alternativ media resurslarının ölkədə çox sürətlə bir təhlükə mənbəyi kimi göstərilib, daha sonra da onların üzərinə gedilməsi və bloklanması, ölkədə yayımının qadağan olunması. Bu, Azərbaycanı görürsünüz, 2 gün öncə internet reytingi açıqlandı və ölkəmiz azad olmayan, indeks çərçivəsində azad olmayan ölkələr siyahısındadır. Və azad olmayan ölkələr siyahısına son 2 ildir düşmüşük. Ondan öncə internetimiz qismən azad ölkələr idi. Mediamız azad deyildi, ümumi götürəndə, amma internet azad idi, qismən azad idi. Və indiki halda buna məhz 2017-ci il qanunun dəyişməsi və bu bloklama səlahiyyətinin Kommunikasiya Nazirliyinə verilməsi, Rabitə Yüksək Texnologiya Nazirliyindən söhbət gedir, biraz da adında nəqliyyat da var, Nəqliyyat Rabitə Yüksək Texnologiya Nazirliyi. Və həmin bu nazirliyə bu səlahiyyətin verilməsi, oradan da bunun işinin ustası olmayanlar tərəfindən sadəcə bir texniki, belə deyək də, rıçaq kimi istifadə olunub, endirilib, qaldırılır kimi təqdim olunması ki, bunu bu formada başa düşdülər və belə eləyirlər. Axşam biri zəng gelir, dəral endirirlər, bu adam bunu heç kim görməsin. Belə olan halda əlbəttə ki, biz davamlı geriyə gedəcəyik. Hə, bunların bizi auditoriyasını itirdirmi? Yox, tam tərsi. Mən Azadlıq Radiosunun burada tezliyəlindən alınıb bağlanandan sonra sosial mediada onun istifadəçilərin necə sürətlə artdığını özüm müşahidə eləmişdim, statistikanı görmüşdüm. Meydanda da onun kimi eyni şey, eyni statistika baş verdi. Nədən? Çünki insanlar zaten, bilirsiniz, informasiyanı daha mobil almağa alışıblar. Bugün heç kimsə günün 24 saatı radyonu açıb dinləməz. Radyonu ya avtomobilində dinlər, yaxud da evində bilməm, heç çox adamın radyo yoxdur. Amma hər kəs mobil telefonunda bir application yükləməklə İstədiyi postkartı dinləyə bilir, istədiyi yayımı dinləyə bilir, istədiyi sayta girə bilir, istədiyi videonu izləyə bilir. Dolayısıyla struktural olaraq baxdıqda, əslində informasiya mobil çatımlılıqda onsuz da avtomatik ora gedirdi. İstifadəçi bu kateqoriyada istəyir. Və birdən-birə bunlar da elə bir qərar verdilər ki, onu biraz da sürətləndirdilər. Yəni, hər kəs onsuz mobilə meyil eləyirdi. Bunlar da mobil çatımlılığı var. Ayrıca internet elə bir kəşfdir ki, interneti siz bütünlüklə onun elektriğini kəsib bağlamadığınız müddətcə ona çıxış imkanları qalacaq. Hə, rəsmi olaraq ola bilər, hansısa bir domeni bloklamış ola bilərsiniz. Amma o domenə çıxışı, mühitini öncə dəyişir, virtual başqa bir ölkə eləyirsiniz, sonra oradan girərsiniz, yenə girərsiniz. Yəni, bu proxy proqramların istifadəsi buna imkan verir. Dolayısıyla, hökumətin bu qərarının bir, belə deyim, əksikliyinin bir tərəfi də o idi ki, bunu tətbiq etmək də mümkün deyil. Yəni, siz tutalım ki, meydan.tv-ni blokladınız, ya da azadlıq.org-u blokladınız, sayt olaraq domenini blokladınız. Amma bir başqası istifadə etdiyi proxy proqramlarla, ondan sonra VPN-lərlə ona yenə girib baxa biləcək. Dolayısıyla siz bunu sadəcə nəzəri olaraq qismən bloklamışsınız. Amma bunun çatımlığını əngəlləmiş deyilsiniz. Ona görə də bu tip davranışlar daha çox belə bir şey var da, hər zaman baskı, təpki yaradır. Yəni, bu yay effektidir. Siz sıxdıqca onun müqavimət gücü artmağa başlayır. Eyni ilə bu, cəmiyyətin bütün həyatında belədir. Baxın, Türkiyədə seçkilərdə, bələdiyyə seçkilərində İmamoğlu'nun səsi ilə bağlı 13 bin, 15 bin fərq var, yoxdur. Seçkini ləğv elədilər. İkinci fərq 800 bin çıxdı. Yəni, deməli, o effekt tərs effekt yaradır. Siz ona yönəliyib baskı eləyərsinizsə, onun
alacağınız reaksiya daha da onun lehinə olacaq. Əsgər, bu son kadr dəyişikliyindən sonra cəmiyyətdə böyle gözləntilər var. Həm də ekspertlər tərəfindən, siyasi cəhətdən yetkin olan şəxslər belə gözləyirlər ki, hakimiyyət ən azı bəzi sahələrdə islahatlar eləyəcək və qaydaları dəyişəcək. Sizin gözləntiləriniz necədir mənim? Mən düzü, birincisi kadr dəyişikliyi bu biyolojik bir şeydir. Yəni hər bir insan yaşlanır, yerini gəncə ötürür. Kadr dəyişikliyinin içinə baxdığımızda bir çoxu bir-birinin varisi və ya qohumları və s. Yəni dolayısıyla bunun bir dəyişim deyil. Bu sadəcə məcburi, siz düşünün ki 97 model maşın istifadə edirsiniz. Maşın artıq müəyyən mənada yaxşı idarə olunmur, siz bunu 2007-ci modelə çevirirsiniz. Amma nəticə etibarla bu maşındır, minəsiz, eyni məqama, eyni yerə gedəsiz. Siz məşrutu dəyişməmisinizsə, istiqaməti dəyişməmisinizsə, eyni yolda, eyni şəhər içində hərəkət edirsinizsə, sizin hansı model maşından, gənc və ya yaşlı maşından getmənizin heç bir önəmi yoxdur. Önəmli olan siz, əgər doğrudan da hədəfinizi dəyişmişsinizsə, dünən getdiyiniz yola yox, bugün başqa istiqamətə gedəsinizsə və bunu da yeni maşınla eləyəsinizsə, bu zaman effekt ala bilərsiniz. İndiki halda hökumətin kadr dəyişikliyi daha çox, mənim dediyim bu birinci hissə, maşının 2097 modeli 2007 modelə dəyişmək kimi bir şeydir. Dəyişən, yəni struktural bir dəyişiklik deyil, hədəfdə bir dəyişiklik deyil, metodda bir dəyişiklik deyil. Sadəcə 70 yaşı, tutalım 35 yaşını əvəz etməsi mahiyyəti dəyişməz. Hə, əgər bunu biz bu struktural dəyişikliyə çağıra getirə bilsək, bunu biz ədliyyə sisteminin, deyək ki, tamamilə yenidən qurulması və islahatına gətirə bilsək. Bunu siyasi sistemin, eyni zamanda ideolojik, siyasi, ictimai idarə etmənin dəyişməsinə gətirə bilsək, ictimai münasibətlərin dəyişməsinə gətirə bilsək, siyasi tərəfləri düşman kimi yox, rəqib kimi görüb, rəqiblərlə yeri gələndə bir masada otura bilmə və onları dinləmə mədəniyyətini gətirə bilsək, bu olacaq islahat. Amma bunlar yoxkən, sadəcə 70 və ya 80 yaşındakı dünya görüşü də çox olan birini, daha təcrübəsiz biri ilə əvəz edərsiniz, hətta bunun tərs effektini də ala bilərsiniz. Yəni, onun səbri ilə bunun səbri arasında fərq çıxar, amma eyni metodda bu daha acil və yanlış qərarları daha sürətlə alar, beləliklə daha dərinə batarıq. Yəni, mən sadəcə kadrın yaşına görə dəyişməni bir dəyişim kimi görmürəm. Ya bu yetərli deyil. Hətta onun harda oxuması da önəmli deyil. Önəmli olan onun nə iş görəcəyidir. Nə iş görəcəyini isə zaman və onu o xidməti alanlar qiymətləndirə bilər. Biz öz həyatımızda o dəyişimi hiss edirikmi? Baş şəhər icra hakimiyyəti Hacı Bala gedib, Əzizov gəlib. Yenə də əgər müxalifəti Lökbatana göndərirsə, deməli, dəyişim kadrın dəyişməsi deyil, yönətim eynidir. Bunun nə fərqi var ki? Yəni, orada Hacı Bala lab 100 yaşına qədər otursa, yenə Lökbatana göndərirsə, heç nə dəyişmirdi. Yaxud da bu Əzizov getdi, yeznəsi Yevlaqdan yox gəlsin bura, Bakını idarə etsin, yenə dəyişməyəcək. Yəni, demək istədiyim budur ki, bu çox da ciddi bir dəyişim kimi gözlənti yaratmayıb məndə. Bunu məndə yaratması üçün mənim nəzəri və bugünə qədər təcrübə bilgilərim istiqamətində nəyinsə dəyişdiyini görməliyəm. Baxın, Prezident 2013-cü ildə bir sərəncam verir. Məhkəmə sisteminin, tutalım ki, elektronlaşması və yenilənməsi. Aradan 6 il keçir, icra olunmur. 2019-cu ildə fevral ayında bir də sərəncam verir ki, sürətləndirin. Aradan 5 ay keçir, bunu sürətləndirəcək tərəf çıxır, deyir ki, biz buna hazır deyilik. Budur mu islahat? Yəni, mən görmürəm. Belə deyək ki, heç bir hakimiyyət azadlıqları asanlıqla əldən vermək istəmir. Vermir, cəmiyyətə vermir. Cəmiyyət olaraq, hakimiyyət dəyişikliklərə getmək iradəsini ortaya qoysa, şərt olaraq qoysa, cəmiyyət biz bu azadlıqları tələb etməkdə nə qədər müqavimət göstərə bilərik? Biz buna nə qədər hazırlıq? Mən əvvəl onunla razı deyiləm ki, azadlıqları hökumət əlində, hakimiyyət əlində tutmalıdır. Birincisi, hakimiyyətin doğuş səbəbi millətin öz iradəsinin bəlli bir istiqamətdə çərçivələnməsidir. Yəni, biz birləşmişik bütün 10 milyon əhali, belə qərara gəlmişik ki, bizim bir dövlətimiz olsun, bu dövlətimiz qanunla idarə olunsun, qanunla idarə olunması üçün qanunu quran bir tərəf olsun, onu icra edən bir tərəf olsun, ona nəzarət edən bir məhkəmə olsun və beləliklə hər kəs öz işini görsün, burada mənim hüquqlarım da mənim müəyyən etdiyimdən artıq məhdudlaşmasın. Yəni, onsuz mən konstitusion olaraq, vətəndaş olaraq mən burada nəzərdə tuturam və
vətəndaş olaraq, vətəndaş konstitusiyada öz hüquqlarını bəlli çərçivədə ancaq veribdir idarə etməyə, bütünlüklə verməyib. İdarə etmənin özünü məhdudlaşdırıb. Hə, idarə etmə bu səlahiyyətlərdən sui-istifadə edib, onu daha çox qarmalayıbsa və onu vətəndaşa qaytarıb vermək istəmirsə, buradakı problem idarə etmənin problemidir. Vətəndaş əlbəttə bugün dözümlüdür, hələ dözür, tutalım ki, biraz daha mədəni şəkildə deyir ki, mən sənə vermədiyimi mənim əlimdən gizlincə oğurlama. Mən sənə bunları bu qədər çərçivəli vermişdim, bunun hamısını sənə verməmişdim ki, sən mənim bütün hüquqlarımı yox sayıb, onu dırnıq çıxıb mənə verəsən, xırda-xırda. Və əgər vətəndaş bunun bir gün, bunun geri dönüşünün bu formada baş vermədiyini anlarsa, o zaman başqa yollara gedir. Dünyanın hər yerində bunun çoxlu nümunələri var. Bizim özümüzün, öz tariximizdə bunun nümunələri var. Biz 89-cu ildə dünyanın ən aktiv xalqı seçilmişdik. Nədən? Çünki insanlar artıq əvvəlki qaydada idarə olunmanı istəmirdilər. O, yalançılıq üzərində qurulmuş şişmə, sovet planlarından imtina eləyirdilər və bir gün bu iş bitdi. Bizdə də bitdi, sovetdə də bitdi, ölkələrdə də bitdi. Yaxud da başqa mənfi nümunələri gözümüzün qabağında son 8-9 ildə baş verir yaxın şərqdə. Və bu mənfi nümunələr hara aparır? Suriya kimi tükənib bitməyən insan dramına, eyni zamanda Libya kimi insan dramına, eyni zamanda İraq kimi, eyni zamanda Əfqanistan kimi. Yəni, baxdığımızda yaxşı nümunələrdən yaxşı nəticə alma imkanımız var, pis nümunələrdən də pis gözləntilər yaratma imkanımız var. Biz təbii ki, ağlın yolu, məntiqi, islahat yolu ilə insanların əlində, insanların hakimiyyətə qismən verib, sonra bütünlü itirdiyi azadlıqları daha rahat şəkildə hakimiyyət tərəfindən geri qaytarılması və onu həmin çərçivədə istifadə olunmasıdır ki, o zaman nə bu mənfi nümunələri sadəcə biz tarixdə oxuyar və öz həyatımızda yaşamarıq, nə də potensialımızın altında yaşamarıq. Bugün Azərbaycan xalqı öz potensialının altında yaşayır.